Təqdim etdiyim ev Savalandandır. 70 minə sizə 4 otaqlı, şəxsi tikili əşyaları ilə birlikdə olan həyət evi ilə gəlmişəm. Sənəd bələdiyyədir. Start qiymət 70 min manatdır. 28 nömrəli məktəbə, 139 nömrəli marşrut xəttinə cəmi 150, uzağı 200 metr məsafədə. Yaşayışlı 4 otaqlı evlə gəlmişəm. Qonaq otağından başladıq. Qonaq otağından yataq otağına keçiddir. Sənin ağzında işin olsun, bilmirəm sənə. Xeyrə gələk inşallah. Bir yataq otağıdır. Yataq otağında görsün mebellər var. Əşyalar qalacaq. Burada balaca uşaq otağıdır. Digər yataq otağı, sən ki içərini çək, elli əşyalar da düşsün. Ev 4 otaqdan ibarətdir. Əşyaları ilə birlikdə çıxıb satışa. Mətbəxini göstər. Mən qutqamı götürüm. Mətbəxi, mətbəx mebeli var. Dediyim kimi əşyaları ilə birlikdə satışa çıxır. Qiymət, start qiymət 70 min manat. Sanitar qovşağı sanuzeldir. Evin girəcək hissəsi buradır. Keçək, sizi həyətlə tanış eləyəcəyik. Həyət yəni sahəsidir və həyətdə burada sanitar qovşağı sanuzel var maqa. Elə buradan göstər. Həyət üçündür. Aziatski sanitar qovşağı sanuzeldir. İsti su üçün 2 minutka qoyulub. Ev 2 sot yarımın içində 4 daş kürsüdədir. Şəxsi özünə tikilidir. Pəncərələrin reçotkasına kimi qoyulub. O biri hissəsində həm podvala girişi var, həm də yaşıllıq üçün yer saxlanılıb. Burada da yay mətbəxi, manqalxanası, özə mansarı, maşın masanın altına sal, yəni açıq qarajdır da. Manqalxanası, mətbəxini də göstər qaqa. Evin böyrünə düşmək olur. Bəli, bəli, evin yan hissəsinə də keçmək olur. Qiymət 70 min manatdır. Real müştəriyə təbii ki, ev tərəfindən endirim olacaq. Videonu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.